Bunların evvelki tipi sosyal eksper temsilcisinin senetlerim önündedir. Bir de burada açıklasyonu yazır. Bak. Sağ bu sümüğünün kırığı, sanak sümüğlerinin kırığı, sidik kisesinin dağılması, kanalın kırılması filan zedelenmesi düzdür. Ama sisteme bunlar bunu işlemiyor. Mehkemeni anladıp benim kararımı ləğv elətdirirler. Pagosyan kadar da olmadılar değil mi? Pagosyan kadar bunların Azərbaycan xalqına hörməti yoxdur. Bunların yerinde ben birbaşa tibbi sosial ekspert komissiyası ve onun üzvü Məmmədova məsələn nəbi kızımı nəzərdə tuturam. Orada ilkin həkim var onu nəzərdə tuturam. Çünkü onların savanında da problem var. Düşüncəsində də problem var. Bu adamların Cavid Əbülqədir deyilən orada bir şəxs vardı o vaxtı mənim yadımdadır. Odur. Sahil Babayevin əmisi oldu, bilmirəm maması oldu var orada. Sücayət doktor. Bunların hamısının ideoloji cəhətdən düşüncələrində inanın bu sözü deyirəm və təsdiq edirəm, subuta yetirməyə də hazıram. Ermənilərin Azərbaycan xalqına qarşı başına oyun açan Serj Sarkisyan, Robert Kaçaryanın düşüncələrində eynilik var. Bunun haqqında da yani Sahil Babayev onları bilir görürsən yoxsa? Bilir, niyə bilmir? Eşek bilir. Niye bilmiyorsun? Ben 5 ildir Sahil Babayev'in kabuğuna düşebilirim. Azerbaycan Republikası'nın vatandaşıyım. Sahil Babayev'in kabuğuna niye düşebilirim? Sahil Babayev'in esas məqsədi xalqa xidmət eləməkdir. Emek ve ahalinin sosial müdafiəsi naziriydi. Ben kabul edilməli, bilməli de onun işçiler orada ne oynayırlar. İnsan hüquqları üzere müvəkkilimiz var. Ona məktub yazmışam. Bugünə qədər onlarda bir cevap alabilirim. Ama bir ermeni tutup getmişler Bakıya. Səbinə Əliyevə birinci kapının altında durmuşdu ki, sən xətrana dəyən yoxdur burada, sən hüquqlarını taftalayan yoxdur. Ben Azərbaycan Respublikasının vətəndaşıyam, məktub yazıram, 4 ildir Sahibə xanımdan bir cavab ala bilmirəm. Səbinə xanım, Səbinə xanım Əliyevə, Ombudsman, Səbinə xanım Əliyevədən. Mən bir cavab ala bilmirəm. Ama orada bir ermeni tutup getirən kimi burada birinci gözdür kapının altında. Valdaniyana deyir ki, xətrana dəyən yoxdur, hüquqlarını taftalamayıblar. Vaqif Xaçaturyan Azərbaycan xalqına soyqırmı törədib. Birinci ona vəkil təyin elətdi. Sizin kardeşiniz ikiniz Qarabağ şahididir. Mənim kardeşim de böyle Qarabağ şahididir. Özüm de hərbəliyəm, Azərbaycan Respublikasında vətəndaşıyam. Torpaqlarımızın azadlı uğrunda vuruşub ölən de biri mənim kardeşimdir. Ama benim hiç müdafiəmə Azərbaycan dövlətinin ambusmanı reaksiya vermir. Nəyə görə vermir, tamam deyə bunlara. Ona görə de mən yine deyirəm, biraz üzr istəyirəm, burada bir agresivli danışdım. Qüdrət müəllim, sizden Azərbaycan Respublikasının vətəndaşı olaraq, mən ama sizin seçiciniz deyiləm. Ama yine de sizden xayiş edirəm. Yani bunu ben tələb eləməyə gedirəm. İxtiyarım yoxdur. Ama sizin savadınıza inandığıma göre, ixtisasınız hüquqşünas olduğuna göre xayiş edirəm. İmkan varsa, bunun detalları ilə burada, konstitusiya burada, qərarlar burada, qanunlar burada, bunu təhlil edək görək ki, bir sosial ekspert komissiyası görün Azərbaycan dövlətin necə hallanır. Bu günləri orada mən tanıdığım insanlar var, Aqil müəllim. Bunların hamısı Qarabağ əhalidir. Niyə deyirlər? Növbəti dəfə komissiyaya gəlirlər. 5 ildə bir komissiyadan keçirilir de. O evvel 5 ildə 50 ildə bir dəfə indi. Sonradan 2015'den elədilər 5 il. Onun da bunu keçirdilər ancaq 5 il 5 il. Onun evvel 1 il idi. Bunun diaqnozunda yazılır ki, Azərbaycan Respublikasının müdafiəsi zamanı. İndi gəlib komissiyadan keçməyə. Məndə sənət var evdə. Bizim uşaqla institutda bir oxuyurlar. Heç onu bakıb qrupadan keçmədilər. İndi bunu növbəti dəfə komissiyada keçirmək lazımdır. Görün nətər aladılar. Götürün bunun qrupasını yenilirlər 3-ə 1. Diagnozda yazırlar ki, hərbi xidmətdə xəstələnmə dövrü. Bu diagnozu ona qoyanda Azərbaycan Respublikasının vətəndaşı Qarabağ əhali kimi statusunu itirir. Prezident təqaüdünü itirir. Pensiyası 50% düşür aşağı. Bunun da savadı yoxdur axı, bilmir axı, gedir idi pensiyanı alanda. Köçüb kəm gəlib. Amma savad düşüncə, bizdə ictimai savadsızlıq var, onu qəbul edəndə. Hara müraciət edir? Bunu müraciət edəcəyi yer tibbi sosial ekspert komissiyası deyil. Cavab verir ki, siz komissiyadan keçmişsiniz, deyimiz uzun üçe. Bunu statüsün əlinə alırlar. Azərbaycan Respublikasının müdafiəsi zamanı sözünü çıxardıqlar, yazıqlar, hərbi xidmətdə xəstələnmə dövrü. Şamaxıdan bir oğlan var, onun sənətinə mən baxdım, Quran haqqı mənim onu yazdığım geldi. Cəhbədə barat travma, barat travma sözünün mənası sınariyyat nəticəsində vallanan qulaqları deyişilib. Orada gördüm ki, bunu cəbhədə qospitalın verdiyi sənət, hərbi istənin verdiyi sənət cəbhədən yazır axı. Sonra görmüyorlar ki, hərbi xidmətdə xəstələnmə dövrü. Deyim sən nə qədər təqayyət alırsın? Deyim təqayyət nədir? Mənim olduğum ilə sosial müavinətdir. Onda gördüm ki, bunların oyunları nədir? Birbaşa prokurorluq bu işe el qoymalıdır. Var mı belə? Yazın, paylaşın. Bak görürsünüz, izləyicilər, çox xahiş edirəm, paylaşın, tamaşaçılarımız. Necə? Bir sözü çıxardılar orada ki, hərbi xidmət zamanı xəstələnib, amma müharibə
50'li yazmış ki, prezident təqaüdündən məhrum olsun. Görün, evet. Bunlar nə qədər fırıldarlığına məşğuldur. Bunların cəzası ömürlük həbs. Ən ağır cəzalar bunlara tətbiq olunmalı. Artıq bilirsiniz, bu Azərbaycan cəmiyyəti dövr... Valla, açıq deyirəm. Məsələn, burada mən danışanda da tamaşaçılarda haqlı irad tuturlar ki, bu qədər qanun pozuntuları var. Nə deyək, ürəyimiz gülsün. Və haqlısınız, mən sizi qınamıram. Və gələk tamaşaçılar, Zərifə xanım, məsələn sözünüz varsa siz də deyin və keçirik tamaşaçıların suallarına. Sözüm odur ki, haqq ədalət öz yerini tutsun. Ali məhkəmənin qərarı qüvvəyə minsin. Nə deyim? Da bu idara məhsə qalmayıb ki, mən gitmem. O artıq çox dəvə icra olsun. Siz verin. Mən 5 dəvə prezident administrasiyasında olmuşam. Amma hələ nəticə yoxdur. Orada cavan uşaqlardır, nə bilim, heç adını bilmirəm. Cavan uşaqlar, yəqin şey ki, belə də praktikada. Bir dəfə Natiq Əmirov deyilən adamın qəbulunda oldum. O da mənə məsləhət bildi ki... Prezidentin köməkçisi. Bəli. Dedi ki, nə deyim, Sosial Müdafiə Nazirliyi bizə belə cavab verir ki, təzədən məhkəməyə ver. Bu söz dedim ha. Dedim, bu məhkəmə qərarı var. Nə məhkəmə qərarı olan yerdə hələ icra olunmuyor. Nə deyim məhkəməyə verir? Dedim, bizə belə cavab verib də. Bəlkə deyirlər ki, Avropa məhkəməsində verir. İndi o Avropa məhkəməsində mən əgər məhkəmə qərarından narazı qalsaydım, Avropa məhkəməsində verərdim. Bunlar narazı qalıbsa da, versin Avropa məhkəməsində. O da olur. O da düz maraqlı. Görək, tamaşaçılar nə yazır? Tamaşaçılar nə yazır? Salih Kərimə salam, Ağabey müəllim, salam.